Rauf İbrahimovun rəhbərlik etdiyi KMFO təşkilatının illik hesabatı dinlənilib. Hesabat tədbirində fəxri qonaqlar və media nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Rauf İbrahimov təşkilatın illik və gələcək fəaliyyətindən məlumat verib. Dostlar, qardaşlar, media nümayəndələri, hamınızı salamlayıram. Bugün Azərbaycan Məkin Hava Qacariyov, deməli, Karate 4 topluda və Kempo döyüş növləri İdman Federasiyasının ilk birinci il ərzində iclasıdır. Yəni bu iclasda günlərin il ərzində olacaq tədbirlərimiz, orada keçiriləcək dünyalıq və yarışlarda idmançılarımızın iştirak edəcəkləri, onların aliyyətləri, sonraki günlərdə bizim federasiyanın hansı səmtdə hansı işlə görəcəyi haqqında məsələlər həll olunacaq, yəni öz həllini tapacaq, öz suallarına cavab olaraq hamısını burada müzakirə edəcəyik. Sonra ilk öncə qabaqda bizim Bakı şəhər birinciliyimiz var, ümumilikdə. Kempo üzrə Bakı birinciliyidir, açıq Bakı birinciliyi tək Kempo yox. Ümumilikdə bütün döyüş növləri arasında olacaq, yəni federasiyanın adına uyğun olaraq yarışımız bu səmtdə öz fəaliyyətini davam etdirəcək. Yəni, bu günlərim iclasımızda fəxri qonaqlarımız da var. Fəxri qonaqlarımız da bizim Türkiyədən Mirzə müəllimdir, yəni bizim hərbiçi dostumuzdur. Bu günlərim fəxrinə təşəkkürlə biz iclasımızda iştirak edirlər. Onları salamlayıram onlara da. Deməli, iş nədən ibarət olacaq? Bizim təşkilatın deməli, bugünə qədər bir federasiya kimi yox, bir deyək ki, bir klub kimi fəaliyyəti, inkişafı var idi. Bu günlərim artıq federasiya olaraq, federasiya tərkibində Kempo təşkilatı olaraq, yəni bu günlərim bir federasiya kimi formalaşıb və bundan sonra federasiya tərkibi hissəsində işimizi davam etdirəcəyik. Bu günlərim istər, deyək, bütün məşqçilər, yəni hər bir sahədə, yəni ki, deyək ki, light kontakt versiyası üzrə, full kontakt versiyası üzrə, submission versiyası üzrə, yəni semi kontakt versiyası üzrə hamı burada yığışıb, hər bir federasiyanın nümayəndələri, hər bir xətt üzrə, hər bir versiya üzrə məşqlər aparan nümayəndələrdir. Yəni, bu günlərim biz də Kempo'nun və yaxud da bizim federasiyanın istər Kobudo, istər Bozoryo, istər Karatedo versiyası üzrə olan yarışda olacaq bütün hər bir şeyi, yəni bir nəzər alaraq bugünkü gündə bu iclasımızı təşkilləmişik. Ona görə də mən istərdim bütün müəllimlər, yəni kimin nə sualı olsa, kimin nə iradə olsa, kimin nə o fikrini bildirməli olsa, xahiş edirəm, iclasımızda biraz aktiv olun. Təşkilatının Respublikamızda fəaliyyəti dövründə ölkə daxili və ölkə xarici yarışlarda uğurlu nailiyyətlərinin dəfələrlə şahidi olmuşuq. Təşkilatçılar hesabat tədbirlə bağlı fikirlərini Ümid TV-yə açıqlayıblar. Mənə bildiyiniz kimi uzun illərdir ki, artıq 12 ildə Azərbaycanda Kempo İdman növünün təbliğatı ilə məşğulam. Bu, əlbəttə ki, bizim dövlət rəhbərliyimizin Gəzirmə Nazirliyinin, Şərq Döyüşmələr Şurasının diqqətindən kənarda qalmadı. Bugünkü gündə Kempo İdman növünü yəni yeni bir federasiya kimi federasiyaya daxil edərək federasiya kimi fəaliyyət göstərməsinə şərait yaradıldı. Deməli, deyək ki, bu günlərin federasiyanın adı Azərbaycan Qocoryu Okinawa Karatedo və Kobudo Kempo İdman növləri federasiyası kimi bundan sonra fəaliyyətimiz davam edəcək. Bugünkü iclas da bu işin, yəni bu ildən bu federasiyanın deməli, bundan sonra görəcək işləri haqqında deməli yəni hesabat iclasıydı. Deməli, yəni bu il ərzində nə işlərimiz olacaq? Bizim idmançılarımızın Dünya Avropa yarışlarında iştirakı haqqındadır. Respublika tədbirlərimizin, yəni tək federasiya
federasiya olaraq idman sahəsində yox, ictimai işlərdə, ictimai deməli, ictimai fəaliyyətinin də deməli onun haqqında, onu orada bizim iştiraklar idmançılarımızın iştirakı haqqında bizim özümüzün o deməli fəaliyyətimiz barəsində öyünlərimiz, sabahımız oldu. Deməli, mənim də bu federasiyaya birinci vitse prezident kimi təyinatım bundan sonra da kempo idman növünün təbliğatına yönəlir. Yəni, deməli, bilavasitə olaraq kempo idman növünün respublika, deməli, daxili yarışların keçirilməsi, deməli, beynəlxalq yarışlarda idmançıların iştirakı, onların bilavasitə dünya və Avropa yarışlarında Azərbaycanımızın təmsil edilməsi haqqında. Yəni, bunların bu iş yönündə mənim üzərimə düşən vəzifə yəni bu nöqtəyə nəzərdən birinci vitse prezident kimi mən deməli bu federasiyaya təyin olunmuşam. Ona görə də yəni deyirəm rəhbərliyə minnətdarım bildirirəm ki, yəni mənim büyünlərim bu işimi yəni qiymətləndirərək bunu kənarda qoymadılar və artıq ümidvaram ki, işimiz bundan sonra da daha geniş inkişaf edə, daha necə deyim, məsuliyyətli və necə deyirlər, daha böyük uğurlarımıza imza atmaq imkanı malik olacaq. İnşallah Rauf müəllim, biz də sizə uğurlar arz edirik və hər zaman sizi idman başında görməyi arzulayırıq sizə. Çox sağ olun, minnətdaram. Mən də Ümid TV-nin rəhbərliyinə, ümumiyyətlə büyünlərin mətbuatdan iştirak edən hər bir mətbuatın nümayəndəsinə böyük minnətdarım bildirirəm ki, onlar da bizi diqqətdən kənarda qoymurlar. Hər dəqiqə bizi yada salırlar, tez-tez olsa. Yəni, bütün büyündə yəni, dəvət olunub, yəni, iştirak eləməyənlər də yenə də çox sual deyirəm ki, eyb yox, iştirak eləmirlər, ola bilsin ki, üzrlü səbəbdən iştirak eləmirlər. İnşallah ki, gələn tədbirlərimizdə hamısı canla başla, Ümid TV ilə birgə ümidlərimizi doğrularlar. Tədbirin mahiyyəti inşallah yeni başlamışıq yeni ilə qarşıdan gələn hansı ki bizim çempionatlarımız birinci növbədə yəni daxili çempionatlarımız yəni Bakı birinciliyimiz, Bakı çempionatlarımız sonradakı qarşıdan gələn həmi Respublika çempionatı və onda arxası ilə gələn Avropa və dünya çempionatlarının haqqında məlumat edir ki verək biz idmançılarımıza və bölgə müəllimlərimizə və hamı yəni gələn bu yarışlara bir yerdə yəni yüksək səviyyədə hazırlığımız olsun. Və bildiyiniz kimi qarşıda bizim inşallah açıq Bakı çempionatımızdır. Mart ayının 9-10-u tam hazırlığı oadır. Orada da olan yaxşı idmançılarımızı üzə çıxartmaq və yığma komandanın namizədlərinə zəlb olunmaqdır ki, qarşıdan gələn Avropa dünya çempionatında idmançılarımız layiqincə təmsil edəsin. İnanıram ki, bizim burada bu yığıncağımız yetərincə oldu və bildiyiniz kimi burada bizim federasiya yeni heyətlər və yeni idarə heyətinə vitse-prezidentlər təqdim olundu və inanıram ki, onlar da bu işin ötəsindən gələcək, gələcəkdə biz də Azərbaycanı layiqincə bütün dünyada təmsil edəcək. We'll be right back.
böyük minnətdarımızdır, dedən ki, bugün əziyyət çəkib gəlibdir. Qardaşımız da sağ olsun günlərim, deməli, əziyyət çəkdi. İşlandıracaqlar sağ olsun. Hamıza minnətdarım bildirirəm. Bir arası gələn əhvazlar olsun deyirəm. Çox sağ olun. Minnətdarım. Kempo təşkilatının fəaliyyətini yüksək qiymətləndirməklə gələcək fəaliyyətində uğurlar arzu edirik.